Milli hidrometeorologiya xidmətindən kanalımıza verilən məlumata görə avqustun 3-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi səhər, şimal-şərq küləyi ilə əvəz olunacaq. Temperatur gecə 21-26, gündüz 29-34 dərəcə isti, atmosfer təzyiqi 754 mm civə sütunu, nisbi rütubət isə 40-50% təşkil edəcək. Naxçıvanda səhər saatlarında arabir yağıntı ehtimalı var. Havanın temperaturu 28-33 dərəcə isti olacaq. Azərbaycanın dağətəyi və dağlıq rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntılar qısa müddətli, leysan xarakterli olacaq. Dolu düşəcək. Gecə və səhər duman gözlənilir. Mülayim şərq küləyi əsəcək. Digər rayonlarda isə hava demək olar ki, yağmursuz keçəcək. Havanın temperaturu gecə 20-24, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq.